Donetskdə daha bir yaşayış məntəqəsi Rusiya qoşunlarının nəzarətinə keçib. Ukrayna isə öz növbəsində Rusiya ərazilərinə hava hücumlarını davam etdirir. Kirov vilayəti müharibə başlayandan ilk dəfə dron zərbələrinə məruz qalıb. Buradakı hücumun hədəfi də elə neft bazası olub. Kirov vilayətinin qubernatoru Aleksandr Sakalovun sözlərinə görə, pualardan ikisi havada vurulub, üçü isə Zenit kombinatının ərazisinə düşüb. Xəsarət alan və dağıntıların olmadığı bildirilir. Bundan əvvəl isə Rostov vilayətinə neft anbarına dron hücum olub. Hadisə yerində yanğın və partlayış qeydə alınıb. Vilayətin qubernatoru Vasili Qolbev bildirib ki, Rostov üzərində 4 pua vurulub. Tatarstanın paytaxtı Kazanda da dron hücumu xəbərdarlığı elan edilib. Kazan hava limanı bir neçə saatlik fəaliyyətini dayandırıb.